He kardeşler, mermiş kardeşimizin karmağını vurup özde laf yekədi deyəsən. Ardası kilo yarım olar. Kilo yarım olar dedi. Tez elə mermiş, tez elə görüm, çəkirəm mən. Tezcə. Kilo yarım olar, yormuşam, meyidi. He kardeşler. Cəldo, buranın bir suyunuzu ne? Bəh, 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 bəh. Qəşək. Qəşəyə qəşək. Qaqan alıyor nə var? Qaqan performans göstərdi. Qaqan performans göstərdi. Əməlli soğuk. Bəh, bəh, bəh. Əyala, əyala. Şirin ağızla məmiş. Ona bir qəşək bir bər qaldır, ona bir qəşək kilo yarım rahat var. Bəri çəkəri, bəri, bəri, bəri. Qəşək, qəşək. Şirin ağızdan, qardaş.